Hörmətli avtomobil həvəskarları, Azərbaycanda bu bir artıq bir reallıqdır ki, bütün avtomobil sevərlər çalışır ki, avtomobil alarkən onu necə deyərlər, full alsın. Yəni hər şey yüksək səviyyədə olsun. Belə olan halda avtomobillərdə təbii ki, dəri təchizat gəlir. Yəni dəri oturacaqlar, dəri digər detallar gəlməyə başlayır. Dəri isə parçaya nisbətən daha yüksək qulluq tələb edir. Buna aid sizə bir misal gətirmək istəyirik. Dəri çox qısa bir zamanda başlayır ləkələnməyə və bu ləkə onun üzərindəki kir zamanla o dərini aşındırmaya başlayır. Bu hadisə baş verməsin deyə siz bundan əvvəl o dərini müxtəlif fasilələrlə təmizləməlisiniz. Burada seçdiyiniz vasitə də çox önəmlidir. Çünki bəzən aşağı keyfiyyətli məhsullar sizin dəri olan hissələrinizi, avtomobilin dəri olan hissələrini zədələyə bilər və nəticədə siz yüksək məbləğdə ziyan çəkə bilərsiniz. Çünki dəri olan hissələr, avtomobilin dəri olan hissələri çox bahalı detallardır və onlar uzun müddətli istifadə üçün nəzərdə tutulub. Bugün biz sizə Mafra şirkətinin Leza Kia 3-in-1 məhsulunu tanıdacaq. Burada bu məhsul dəri hissələri həm təmizləyir, həm onu nəmləndirir, həm də onu qoruyur. İndi bunu verək ustamıza və o sizin gözünüzün qabağında bunu test etsin. Nəticəni görürsünüz, orta hissəni bu zolağı sildik və yuxarı və aşağı hissə oturacaqda hələ də kirli olaraq qalır. Halbuki bayaq biz bu oturacağa tam olaraq baxdığımızda bu oturacağı təmiz olaraq görürdük. Hopmuş kiri hiss etməkdən ötürü biz orta zolağı sildik və iki tərəfdəki fərqi siz görürsünüz. İndi isə oturacağın yuxarı hissəsini tamamilə təmizlədik. Aşağı hissəsi görürsünüz yenə də çirkli olaraq qalır.